Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Mədəniyyət xəbərlərinə baxırsınız. Əvvəlcə xəbərlərin xülasəsinə nəzər yetirək. Sonuncu sənədli filmi 2 beynəlxalq mükafata layiq görüldü. İstapat festivalında, həm Boşan Lodz şəhərində keçirilən festivalda mükafatını alması bir yaradıcı insan olaraq, bir rejissor olaraq əlbəttə ki, məni sevindirməyə bilməz. Nizami Gəncəvili çərçivəsində Yunanıstanın Saloniki şəhərində dahi şairin güşəsi yaradıldı. Xalq rəssamı Tahir Salahovun anadan olmasından 93 il ötür. Dahi sənətkarın sənət yoluna mədəniyyət xəbərlərində nəzər salacaq. Azərbaycan Dövlət Akademik Musiqili Teatrının dekabr repertuarı premyeralarla yadda qalacaq. Fransada Miladın gəlişi xüsusi tədbirlərlə qeyd edilir. İndi isə ətraflı buraxılışımıza Azərbaycan filminin beynəlxalq arenada qazandığı uğurlarla başlayırıq. Ölkəmizi bir çox festivallarda təmsil edən sonuncu filmi 2 mükafata layiq görülüb. Belarus və Polşada keçirilən festivalların qalibi olan ekran işi haqqında ətraflı ilk sujetimizdə. Sonuncu sənədli filmi Belarusun paytaxtı Minskdə keçirilən 27-ci Listopad Minsk Beynəlxalq müsabiqəsində mükafata layiq görülüb. Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəzi və Salnamə Film Studiyasının istehsalı olan ekran işi festivalın sənədli filmlər üzrə müsabiqəsi bölməsində seçilib və janra sədaqət mükafatı ilə təltif edilib. Hal-hazırda da film festivalı həyata davam etməkdədir və sevindirici xəbər odur ki, eyni zamanda həm Minskdə keçirilən İstapat festivalında, həm Boşan Lodz şəhərində keçirilən festivalda mükafatını alması bir yaradıcı insan olaraq, bir rejissor olaraq əlbəttə ki, məni sevindirməyə bilməz. Film həmçinin Polşanın Lodz şəhərində keçirilən 31-ci media festivalında səbirli göz mükafatına layiq görülüb. Filmin əsas mövzusu Kürdili adasının sonuncu sakini Vitali Proninlən bəhs edir. Elə buna görə də ekran işinin adı sonuncu qoyulub. 1981-ci ildə Xəzər dənizində suyun səviyyəsinin qalxması nəticəsində vaxtilə həyat qaynayan Kürdili adaya çevrilərək yaşayış üçün əlverişsiz hala gəlir. 68 yaşlı Vitalidən başqa hamı adanı tərk edir. Amma Vitali adayla nəfəs alır. Vitalinin həyatından, sədaqətindən bəhs edən filmin premyerası 50-ci Rotterdam Beynəlxalq Film Festivalında baş tutub. Daha sonra müxtəlif ölkələrin bir çox nüfuzlu festivallarında iştirak edib. Xatırladaq ki, ekran işinin baş prodüseri Arzu Əliyeva, prodüserləri Orman Əliyev və Nazim Hüseynov, rejissoru Fariz Əhmədov, ssenari müəllifi Esmira Əyyub və Fariz Əhmədovdur. Filmin təsvir rejissoru Polşalı kinematografçı Mateusz Çuchnovskidir. Fəridə Hüseynli, Xalid Əliyev və Balayeva, Mədəniyyət xəbərləri. Rejissor Şamil Əliyevin Yaradanlar sənədli filmi isə ölkəmizdə ilk dəfə nümayiş olunacaq. Azərbaycanın müasir memarlığının banilərindən olan Mikail Hüseynov və Sadıq Dadaşovun həyat və yaradıcılığından bəhs edən ekran əsəri Memarlar İttifaqının təşəbbüsü Mədəniyyət Nazirliyinin sifarişi ilə 2020-ci ildə Salnamə Film Studiyasında lentə alınıb. Film görkəmli memarların həyat və yaradıcılığı fonunda 20-ci əsrdə kommunist ideologiyasının Azərbaycan mədəni irsinə vurduğu zərbənin araşdırılmasından bəhs edir. 1937-ci il repressiyasında onların qohumlarına olan ziyalıların əksəriyyəti məhv edildi. Mikail Hüseynov və Sadıq Dadaşov ömürlərinin bir hissəsini qorxu və mənəvi sıxıntılarla yaşamağa məcbur oldular. Filmdə milli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrdə ziyalıları rejimin təqiblərindən qorumasına da bəhs olunur. İl ərzində müxtəlif beynəlxalq festivallarda iştirak edərək mükafatlara layiq görülən filmin ölkədə ilk nümayişi dekabrın 3-də Nizami Kino Mərkəzində baş tutacaq. Azərbaycan Dövlət Film Fondunda Əməkdar İncəsənət Xadimi Dövlət Mükafatı Laureatı Rasim İsmailovun Şəxsi Arxiv Fondu yaradılıb. Fondda sənətkara aid hansı arxiv məlumatlarının yer almasını öyrənməklə yanaşı, həm də sənətkarın ömür yoluna nəzər salacaq. Rasim İsmailov 1936-cı il iyulun 13-də Bakıda anadan olub. 1958-ci ildə Bakı Kinostudiyasında operator assistenti kimi fəaliyyətə başlayıb. Həyata baxışını fərdi istedadı sayəsində kinoda daha geniş, qabarıq şəkildə göstərə biləcəyini anlayan gənc, sənədlərini Moskvada Ümumi İttifaq Dövlət Kinematografiya İnstitutuna verərək operatorluq fakültəsinə daxil olub. 1958-1962-ci illərdə Ali Kino Məktəbini bitirərək Azərbaycan Film Kinostudiyasında quruluşçu operator kimi işləməyə başlayıb.
Sənətdə silinməz iz buraxan sənətkarın Azərbaycan Dövlət Film Fondunda şəxsi arxiv fondu yaradılıb. Qeyd eləmək istəyirəm ki, Azərbaycan Dövlət Film Fondunun əsas funksiyalarından biri arxiv materialların toplanması və onların gələcək nəsillərə ötürülməsidir. Və çox sevindirici haldır ki, mərhum rejissorumuz, operatorumuz Rasim İsmayılovun həyat yoldaşı Nadejda İsmayılova Dövlət Film Fonduna onun şəxsi arxivini təqdim edib və bu arxiv əsasında da şəxsi arxiv fondu yaradılıb. Görkəmli sənətkarın yaradıcılıq filmografiyasında 40-a yaxın, o cümlədən operator kimi 15, rejissor kimi 7 bədii, habelə 3 animasiya, 10 sənədli film var. Bu filmlərin hər biri kino sənətinin texniki imkanlarını əks etdirən uğurlu ekran əsərləridir. O, Gün Keçdi, 7 Oğul İstərəm, Axırıncı Aşırım, Nəsimi, Dədə Qorqud, Babək və digər filmlərin rejissorudur. Eyni zamanda Asif Vasif Ağasif, Şir Evdən Getdi, İşgüzar Səfər, Sizi Dünyalar Qədər Sevirdim, Tələ və başqa bədii film filmlərin quruluşçu rejissorudur. Zəngin sənət təcrübəsinə malik sənətkarın müsbət şəxsi keyfiyyətləri də sənət dostları və doğmaları tərəfindən həmişə hörmətlə xatırlanıb. Maraqlı və mənalı ömür yolu keçən, həyatını bütünlüklə sənətə həsr edən görkəmli kino xadimi Rasim İsmayılovun bu mənada yaradıcılığı ölməzdi, sənəti unudulmazdı. Sevinç Hidayət, Allahverdi Məmmədov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Azərbaycan deyəndə multikultural mühit, tolerantlıq, birlik, bərabərlik yada düşür. Ölkəmizdə tarixən müsəlman, yəhudi, xristiyan və digər dini icmalar dostluq və əmnəmanlıq şəraitində yaşayıb. Bu fikirlər Beynəlxalq Tolerantlıq Günü çərçivəsində təşkil olunan konfransda səsləndirilib. Müqəddəs Məryəm Katolik Kilsəsində Beynəlxalq Tolerantlıq Günü çərçivəsində müxtəlif dinlərin maddi-mədəni irsi və dinlərdə musiqi adlı konferans təşkil edilib. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutan tədbirdə müxtəlif dini icmaların sədrləri, keşişlər və elm adamları, eləcə də incəsənət xadimləri iştirak ediblər. Tədbirin əsas məqsədi əsrlər boyu Azərbaycanda hökm sürən multikultural dəyərlərin bir daha xatırlanması və konfensiyalar arası olan əlaqələrin genişlənməsinə xidmət edir. Tədbirdə Azərbaycanda mövcud olan multikultural dəyərlər, ölkəmizdə qədim tarixə malik tolerantlıq, qarşılıqlı hörmət və anlaşma məsələləri müzakirə olunub. Konfransda həmçinin işğaldan azad olunmuş ərazilərin maddi-mədəni abidələri ilə bağlı geniş maarifləndirici məruzələr səsləndirilib. Azərbaycan tarixən digər dinlərə hörmətlə yanaşan bir məkan olub. Azərbaycan ərazisində yaşayan bütün din təmsilçiləri Azərbaycanı özünə vətən hesab edib. Vətən müharibəsi dövründə ən müxtəlif dini inanclara sahib olan Azərbaycan vətəndaşları Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda etdilər. Çıxışlarda qeyd olunub ki, tolerantlıq dünyada hüquqi məsələ olduğundan qanunla nizamlanır. Bu qanunu pozan şəxslər cinayət məsuliyyətinə cəlb olunur. Ancaq Azərbaycanda tolerantlıq dözümlülükdən əlavə həm də mənəvi sevgi məsələsidir. Azərbaycan üçün tolerantlıq və multikulturalizm bu tək bir direktiv bir məsələ deyil. Bu xalqın və cəmiyyətin mədəniyyətindən, adətindən, ənənəsindən, həmçinin dini adət ənənəsindən irəli gələn bir şeydir və ona görə də təsadüfi deyil ki, məhz bu tədbir Azərbaycanda Katolik Kilsəsinin məkanında keçirilir. Burada yaşayan bütün insanlar öz dini və mənəvi dəyərlərini, inancılarını qoruyub saxlaya bilirlər. Tolerantlığın bu nümunəsi dinlə yanaşı, mədəniyyətin bütün sahələrində də öz əksini tapıb. Tədbirin bədii hissəsində ümumbəşər dini musiqilər səsləndirilib. Nəzrin Əzizli, Qəhrəman Məmmədov, Samira Mustafayeva, Mədəniyyət Xəbərləri. Vətən müharibəsindəki qələbəyə həsr olunan Dəmir Yumruq əməliyyatı Zəfər Qələbəmiz adlı tədbir keçirilib. Əskərə xatirə layihəsinin təşkilatçılığı Müdafiə Nazirliyinin əməkdaşlığı ilə baş tutan tədbirdə Ali Başkomandanın qətiyyətli siyasətindən, müharibə zamanı xalqın həmrəyliyindən, şəhid və qazilərin şücaətindən söz açılıb. Tədbirdə layihənin bir qrup üzvü arxa cəbhədə qələbənin qazanılmasında göstərdiyi xidmətə görə fəxri fərmanlarla təltif olunub. Əskərə xatirə layihəsi 7 ildir ki, fəaliyyət göstərir. Əskərə xatirə layihəsinin fəaliyyətini bir çox istiqamətdə işlər görür. O işlər ki, hansı ki, şəhid ailələrinə, qazi ailələrinə mənəvi, psixoloji yardımlar olunur, onların müalicəsi ilə bağlı, təhsili ilə bağlı, reabilitasiyası ilə bağlı müəyyən qədər bizim layihənin üzvləri onlara daim dəstək, diqqət, qayğı göstərirlər.
Yunanistanın Saloniki şəhərində 18-ci Beynəlxalq Kitab Yarmarkası keçirilib. Yarmarkada ölkəmizdə təmsil olunub. Saloniki şəhərində baş tutan 18-ci Beynəlxalq Kitab Yarmarkasında Azərbaycan stendi də nümayiş olunub. Yunanistanda akredite olunan diplomatik nümayəndəlik və konsulluqların, eləcə də burada fəaliyyət göstərən yerli və xarici universitetlərin filiallarının stendləri qurulub. İştirakçı ölkələrin nəşr etdiyi kitablar, jurnallar və digər nəşriyyat materialları təqdim olunub. Nizami Gəncəvili çərçivəsində yarmarkada dahi şairin güşəsi yaradılıb. Azərbaycan stendində Nizami Gəncəvinin xəmsəsindəki miniatürlər nümayiş olunub. Güşədə dahi şairin ingilis dilində nəşr olunan əsərlərinə, eləcə də xəmsə miniatürlərindən ibarət kitablara xüsusi yer ayrılıb. Yarmarkaya gələnlərin marağına səbəb olan Güşə, ölkəmizin Yunanistandakı səfirliyinin dəstəyi ilə baş tutub. Sərginin əsas məqsədi kitab və mütaliəni təbliğ etmək, qonaqları həm Yunanistanın, həm də dünyanın müxtəlif ölkələrinin xarici nəşriyyatlarının çap məhsulları ilə tanış etmək, nəşriyyat işinə dəstək verməkdir. Gülnaz Hacıyeva, Mümtaz Xəlilzadə, Mədəniyyət Xəbərləri. Dövlət mükafatları laureatı, xalq rəssamı, akademik Tahir Salahov, müasir dünya təsvir incəsənətinin ən görkəmli nümayəndələrindən biri. Təsadüfi deyil ki, onu rənglər dünyasının hökmdarı adlandırırlar. Bugün sənətkarın anadan olmasından 93 il ötür. Tahir Salahov əlinə ilk dəfə fırça alanda o heç də rəngarəng həyatını təsvir etmirdi. Atası Teymur Salahov xalq düşməni damğası ilə güllələnəndə balaca Tahir anası ilə birlikdə ailəsinin dərdini, qayğısını çəkirdi. Maddi sıxıntı ailəni güclə ayaqda saxlasa da, Tahir öz dünyasını rəngləməkdən əl çəkmədi. Rəngli qələmlə, yağlı boyalar ona ən yaxın dost oldu. O, sənətin incəliklərini öyrəndi, yalnız ilahi istedadına güvənmədi, həm də gecə-gündüz sənət axtarışına çıxdı. Tahir Salahov dünya rəssamlığında sərt üslub istiqamətinin yaradıcılardan biri olmaqla milli təsviri sənətimizin də adını ucaltdı. Çünki o, soyuq rənglərdən qorxmadı. Sübut etdi ki, kətan üzərində sərt yaxma ilə soyuq rənglərdən möcüzə yaratmaq mümkündür. Amma rəssam soyuq rənglərdən yaratdığı tablolarında isti rəngləri elə ustalıqla verirdi ki, kiçik ştirix belə göz oxşayır, qəlbə istilik, hərarət gətirir. Elə ona görə də Tahir Salahovun çəkdiyi hər bir əsər sənət hadisəsinə çevrilirdi. Gecə növbəsindən qaydanlar, təmirçilər, səhər eşelonu, abşeron qadınlar və yüzlərlə əsərləri yalnız dünyaya rəng qatmır. Eyni zamanda tamaşaçının da fikirləri ilə təkbətək buraxır. Onun çəkdiyi portretlər məşhur sərgi salonlarını bəziyir. Dimitri Şistakoviç, Rəsul Ruza, Qara Qarayev, Fikrət Əmirov, Firudun Şuşinski, Salvador Dali, Maksud İbrahimbəyov və onlarla görkəmli şəxsiyyətlərin xarakterləri, daxili aləmləri məhz rənglər ustadının tablolarında uğurla təsvir olunub. Bakıda anadan olan, Rusiyada yaşayan, Amerika Birləşmiş Ştatlarının bir neçə şəhərinin fəxri vətəndaşı olan Tahir Salahovun sənətini dünya sevərək qəbul edir. Dünyamızı rəngləyən rəssamın ruhuna ehtiramla, Ülviyyə Hidərova xəbərlər. Növbəti süjetimiz də Tahir Salahov haqqında olacaq. Sənətkarın anadan olmasının 93-cü ili ev muzeyində qeyd olunub. Çoxşaxəli yaradıcılığı ilə təsviri sənət tariximizə əvəzsiz töhfələr vermiş Tahir Salahovun 93-cü doğum günü elə rəssamın ev muzeyində keçirildi. Tədbirdə fırça ustasının ailə üzvləri, sənət dostları və incəsənət xadimləri iştirak edərək Tahir Salahovun həyat və fəaliyyətindən söz açdılar. Qeyd olundu ki, ötən əsrin 60-cı illərindən yaranan sərt üslubun layiqli davamçısı, Azərbaycan SSR və SSRİ xalq rəssamı, Rusiya Rəssamlıq Akademiyasının vitse-prezidenti olmuş Tahir Salahov özünə məxsus dəsti xətti ilə dünya rəssamlığının görkəmli simalarından birinə çevrilib. Tahir müəllimin köməyi ilə Gəncə rəssamlıq şöbəsi yaranıb, Naxçıvan rəssamlıq şöbəsi yaranıb, Şəki rəssamlıq şöbəsi yaranıb. Onun deməli köməyi ilə çox işlər görülüb, ümumiyyətlə, rəssamlara həmişə yardım olub və əgər müqavilələr bağlanırsa Moskvada, həmişə birinci növbədə Tahir bilirsiniz ki, Rəssamlar İttifaqının birinci katibi idi, SSR Rəssamlar İttifaqının birinci katibi idi. Həmişə bizim Azərbaycan rəssamları orada manejdə ən gözəl yerdə asılardı və həmişə onlara Tahir fəxr eləyərdi.
Tədbirdə yazıcı publisist Raya Abbasovanın müəllifi olduğu diyalog kitabı, həmçinin Tahir Salahovun əsərlərinin əks olunduğu nəfis tərtibatlı açıqçalar da təqdim olundu. Tahir müəllimin bu birinci ad günüdür ki, onsuz keçir, ancaq biz hesab edirik ki, Tahir müəllim buradadır, haradasa Moskvada, Lisabonda, ya Parijdadır və həmişə bizim üçün yaşayacaq. Bizim muzeydə də Tahir müəllimin rəsmləri hər tərəfdən adamı əhatə eləyir və biz başa düşürük, bilirik ki, Salahov yaşayır. Azərbaycan təsvir sənətinin dahi bir rəssamıdır. Mən deyərdim, gəlib keçən rəssamlar arasında ən belə necə deyim, adı zirvələrdə çəkilən böyük bir şəxsiyyətdir. Çünki biz dost idik onunla, dostluğumuz vardı. Biz xarici səfərlərə bir yerdə getmişdik. Sonra bizim sərgilər olmuşdu Avropanın bir çox məşhur qaleriyalarında, ölkələrində, Moskvada, Manejdə bir yerdə sərgimiz olmuşdu. Və çox gözəl bir yoldaşlığı vardı. Və onun söhbətlərindən doymaq olmurdu. O qədər maraqlı insan idi ki, o bir ensiklopediya idi. Ondan nə barədə soruşurdunsa, onun, çünki dünyanı gəzmiş bir şəxsiyyət idi. Tədbir çərçivəsində qonaqlar Tahir Salahovun Dahilər adlı sərgisi ilə tanış oldular. Bu silsilədən rəssamın müxtəlif illərdə kətana köçürdüyü məşhur insanların portretləri nümayiş olundu. Monumentallığı, fərdi üslub rəngarəngliyi ilə səciyyələnən əsərlərin müəllifi Tahir Salahovun irsi təkcə Azərbaycan rəssamlığının deyil, dünya təsviri sənətinin ən qiymətli incilərindən sayılır. Xavər Zayrova, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri. Azərbaycan Dövlət Akademik Musiqili Teatrının dekabr repertuarı müəyyənləşib, sənət ocağı tamaşaçıların görüşünə yeni səhnə əsərləri ilə gəlir. Azərbaycan Dövlət Akademik Musiqili Teatrının səhnəsində dekabrda nümayiş etdiriləcək tamaşaların adları açıqlanıb. Teatr sevərlər növbəti ayda da bir-birindən maraqlı tamaşalara baxa biləcəklər. Dekabr ayı üçün yeni tamaşaların premyerası da nəzərdə tutulub. Dekabrın 4-də Qafqazlı Qardaş Qızı, 5-də Olmasın Boğulsun, 10-da isə Bir Nəfəs Qədər tamaşasının premyerası olacaq. Dekabrın 11-də Mən Dəyərəm Min Cavana, 12-sində Bir Nəfəs Qədər, ayın 16-sı 17-sində 5 manatlıq gəlin tamaşasının premyerası olacaq. 18 dekabrda Baladadaşın Toy Hamamı, 19-unda 999-cu gecə, 24 dekabrda Fransız Sayağı Garnier, 25-də Paris Notre-Dame İtaf tamaşaları səhnələşdiriləcək. Ayın 26-sında isə Musiqili Teatrın səhnəsində Operetta İnciləri adlı konsert proqramı təqdim ediləcək. Gülnaz Hacıyeva, Röya Bənənyarlı, Mədəniyyət Xəbərləri. Lüksemburqda təşkil olunan Lüksemburq Beynəlxalq Bazarında ölkəmiz də təmsil olunub. Layihə Azərbaycan-Lüksemburq Ticarət Palatasının və bu ölkədə fəaliyyət göstərən Qarabağ Assosiasiyasının təşkilatçılığı ilə reallaşıb. Qala divarları formasında qurulan və milli ornamentlərlə bəzədilən stenddə ölkəmizin tarixi, mədəniyyəti, musiqisi, mətbəxi ilə bağlı nəşrlər nümayiş olunub və qonaqlara hədiyyə edilib. Bu nəşrlər stendimizi ziyarət edən lüksemburqlular və turistlərə ölkəmiz haqqında ətraflı məlumat almağa imkan verib. Gün ərzində Azərbaycanı təmsil edən stenddə qurulmuş böyük ekranda mədəniyyətimizi təbliğ edən video yayımlanıb. Fransada Miladın gəlişi münasibəti ilə xüsusi tədbirlər təşkil olunur. Yerli sakinlərlə yanaşı, xarici ziyarətçilərin də marağına səbəb olan tədbirlər haqqında ətraflı sonuncu sürətdən biləcəksiniz. Fransa yeni ilin təntənəli şəkildə qeyd olunduğu ölkələrdən biridir. Bu məqsədlə Parisdə açılan yeni sərgi ziyarətçiləri 600 milyon il əvvələ səyahətə aparır. İşıqlı Təkamül adlı sərgidə dinozavrlarla yanaşı nəsli kəsilən dəniz canlıları, paleolit və neolit dövrünə aid ən qədim heyvan və bitki növləri təqdim olunur. Yanvarın 30-una dək davam edəcək sərgidə nəhəng milad fənərləri ilə işıqlandırılan 100-dən çox nümunə ilə tanış olmaq mümkündür. Strasburqda isə miladın gəlişi münasibəti ilə yarmarka təşkil olunub. Fransada ənənəvi olaraq keçirilən yarmarkaya ziyarətçilərin pandemiya qaydalarına əməl etməklə girişinə icazə verilib. Yerli sakinlərlə yanaşı turistlərin də diqqətini cəlb edən məkanda milad hədiyyələrini əldə etmək, həmçinin əsl yeni il apavasını hiss etmək üçün fürsət yaradılıb. Nəzrin Əzizli, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.
Belə hörmətli tamaşaçılar, çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, sağlıqla qalın.